Salam əziz və dəyərli izləyicilər, yeni Yasamal, yeni tikili binada çox gözəl qiymətə bir mənzil satışa təqdim edəcəm. Əla bir mənzildir, həm də qiyməti gözəldir. İzləmədə qalın, mənzilin ilk ödənişi və aylıq ödənişi sonunda bildirəcəm. Keçərik mənzilin daxili ilə tanış olaq. Mənzilimiz qanuni 3 otaqlı, 116 kvadrat metrlik mənzildir. Çox gözəl bir proyektə sahibdir. İzləmədə qalın. Mənzilin ilk olaraq başlayıram zal hissəsinə. Bura mənzilimizin zal hissəsidir gördüyünüz kimi. Hər bir şey təchiz olunubdur. Mənzilin satışına hər bir şey də daxildir. Qalacaq da mənzilin satışında. Gözəl təmir olub, şəxsi təmirdir. Yemək masasıdır, divanıdır, TV stendidir. Elektronikasını tutmuş hər bir şeyi mənzildə qalacaqdır. Bura mənzilimizin zal hissəsidir. Gördüyünüz hissə kermogranit hissə isti döşəməyə təchiz olunubdur. Kermogranit hol hissədə, zalda və hamam sanuzeldə təchiz olunubdur. Və keçək burada mənzilimizin hol hissəsinə. Gördüyünüz kimi qəşəng bir zövqlə təmir olunubdur. Mənzilimizin ümumi hol hissəsidir və kermogranit hissə isti döşəməyə təchiz olunubdur. Keçirim bir-bir mənzilin yataq otaqlarını göstərəcəm sizə. Mənzilin satışına diqqətinizə çatdırım ki, hər bir şey daxildir. Televizor, paltar yuyan, evdə gördüyünüz bütün əşyalar hamısı daxildir. Mənzilimizin bura birinci yataq otağı hissəsidir. Gördüyünüz kimi çarpayıdır, dolabdır, elektronika və oradan da eyvana çıxış mövcuddur. Otağın hər üç otağın üçündən də eyvana çıxış mümkündür. Keçirəm mənzilimizin ikinci yataq otağı hissəsinə, valideyn yataq otağı hissəsinə. Tək şəxsiyyət vəsiqəsinin iş yeri arayış tələb olunmadan təklif olunur. Mənzilimiz zövqlə və bahalı materiallardan təmin olunubdur. Bura mənzilimizin ikinci yataq otağı hissəsidir. Satışa bütün əşyalar daxildir. Çarpayıdır və buradan da mebelidir. Hər bir şey daxildir. Buradan da ikinci yataq otağına eyvana çıxışı göstərəcəm sizə. Gördüyünüz kimi eyni həyət istiqamətinə baxır. Videonun başlanğıcında olduğu kimi və buradan da mətbəx hissəsini göstərəcəm sizə. Evdən heç nə çıxmayacaq da. Hər bir şey satışa daxildir. Tək şəxsiyyət vəsiqəsindən qanuni 3 otaqlı 116 kvadrat metrlik mənzildir. Bura mənzilimizin mətbəx hissəsidir. Gördüyünüz kimi dörd gözlü pildə, vanna, mikrovalnovka, paltar yuyan, qab yuyan hər bir şey mənzilin satışına daxildir. Mənzilimizin mətbəx hissəsidir və burada kermogranit isti döşəməyə təchiz olunubdur. Buradan da eyvana çıxış mümkündür. Birinci göstərdiyim hissədir. Soyuducu bura qoyulubdur və buradan da həyət istiqamətinə baxır. Videonun başlanğıc yeri və eyvana həm də zal hissədən çıxış mümkündür. İş yeri arayış tələb olunmadan tək şəxsiyyət vəsiqəsindən mənzil satışa təklif olunur. Mənzilimizin keçirik buradan da camaşırxana otağına. Mənzilimizin camaşırxana otağı iki paltar yanı mövcuddur. Bunlar da satışa daxildir. Kermogranit hissə də burada. İstəsən buranın ikinci hamam sanucu otağı da təchiz eləyə bilərsiniz. Mənzilimizin giriş qapısı və mənzilimizin hamam sanucunu göstərim sizə. Bütün aksesuarlar təchiz olunubdur. Moydadır, duşakabin, unitar, duşabin, hər bir şey qoyulubdur. Mənzilimiz yeni Yasamal, yeni tikili binada çox gözəl qiymətə təklif olunur. Tək şəxsiyyət vəsiqəsinin 116 kvadrat qanuni 3 otaqlı mənzildir. İlkin ödəniş 55 min manat, aylıq ödəniş 2555 manat təşkil edir. Ətraflı məlumat üçün nömrə ilə əlaqə saxlayın.